Sosial şəbəkələrdə qadının gəlinin döyməsi faktı ilə bağlı video görüntülər yayılıb. Hadisə bir neçə gün öncə Lənkəran rayonu Yuxarı Nüvədi kəndindən baş verib. Baku TV hadisə yerində olub ailə üzvləri ilə görüşüb. Söhbət zamanı 75 yaşlı qaynana Girdənaz Qurbanova və 31 yaşlı gəlin Rəmziyə Qurbanova aralarında heç bir problemin olmadığı deyiblər. Baş verən hadisədən də şikayətçi deyillər. Yayılan məlumatlarda gəlinin hamil olduğu deyilsə də, iki uşaq anası olan Rəmziyə Qurbanova bunun yalan məlumat olduğunu bildirib, anamda bir zarafatdır edib, şikayətim yoxdur.